Bir daha hər vaxtınız xeyir, hörmətli izləyicilər. ASTV xəbərin saat 12:10 buraxılışını izləyirsiniz. Ən son və dəqiq məlumatlarla qarşınızdayıq. Anonslardan başlayaq. Prezident İlham Əliyevin Rusiya hökumətinin sədri ilə geniş tərkibdə görüşü keçirildi. Moldovanın nüfuzlu telekanalı Şuşadan xüsusi reportaj hazırladı. Milli Məclisdə dövlət büdcəsi zərfinə daxil olan sənədlərin müzakirəsi davam edir. Dnipropetrovsk vilayəti yenidən atəşə tutuldu. Ukrayna rəhbərliyi yardımla bağlı Qərbə növbəti dəfə çağırış etdi. Bugün Prezident İlham Əliyevin Rusiya Federasiyası hökumətinin sədri Mikhail Mishustinlə geniş tərkibdə görüş olub. Bununla bağlı hazırlanan geniş reportaja ASTV xəbərin növbəti buraxılışında baxa bilərsiniz. Gürcüstanın prezidenti Salome Zurabişvili Gürcüstanla Azərbaycan Respublikası arasında diplomatik münasibətlərin qurulmasının 30 illik münasibəti ilə prezident İlham Əliyevə məktub ünvanlayıb. Məktubda deyilir: Zati aliləri, Gürcüstanla Azərbaycan Respublikası arasında diplomatik münasibətlərin qurulmasının 30 illik münasibəti ilə sizi Gürcüstan xalqı adından və şəxsən öz adımdan səmimi qəlbdən təbrik etmək istərdim. Ölkələrimiz arasındakı mehriban qonşuluq münasibətlərinin çox əsrlik tarixi var. Ölkələrimizin müstəqilliklərini bərpa edənədək üzləşdikləri çoxsaylı çətinliklərin təbii nəticəsidir ki, Gürcüstan və Azərbaycan nəinki dost dövlətlər olaraq qaldılar. Bu münasibətlər strateji tərəfdaşlığa çevrildi. Ölkələrimiz müstəqil və azad dövlətlər kimi öz ilk addımlarını atdıqları 30 il əvvəldə olduğu kimi bu gündə dünyada sülh və sabitlik qarşısında böyük təhdid və çağırışlar dayanır. Regionumuzun sabitliyi və təhlükəsizliyi bu qlobal çağırışların öhdəsindən gəlmək baxımından mühüm əhəmiyyət kəsb edir. İnanıram ki, ortaq səylərimiz sayəsində bu çağırışları imkanlara çevirərək ölkələrimiz arasındakı münasibətlərin daha da inkişafına töhfə verəcəyik. Əminəm ki, Gürcüstan və Azərbaycan nəinki regionumuzda, həmçinin qlobal səviyyədə təhlükəsizliyin və sabitliyin, o cümlədən iqtisadi inkişafın möhkəmlənməsinə böyük töhfə verəcək. Zati aliləri, sizə bir daha ən yüksək ehtiramı bildirir, ali dövləti fəaliyyətinizdə uğurlar arzuluyur, dost Azərbaycan xalqına isə sülh, rifah və firavanlıq diləyirəm. Hörmətlə, Salome Zurabişvili, Gürcüstanın prezidenti. Gürcüstanın baş naziri İrakli Qaribaşvili də prezident İlham Əliyevə məktub ünvanlayıb. Məktubda deyilir: Zati aliləri, sizi Gürcüstan və Azərbaycan Respublikası arasında diplomatik münasibətlərin qurulmasının 30-cu ildirimi münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Məmnunluqla qeyd etmək istərdim ki, Gürcüstanı və Azərbaycanı nümunəvi dostluq, strateji tərəfdaşlıq və mehriban qonşuluq münasibətləri birləşdirir. Bu dövr ərzində ölkələrimiz bir çox mühüm sahələrdə sıx əməkdaşlığı dərinləşdiriblər. Şadam ki, möhkəm təməl üzərində qurulan xalqlar və hökumətlər arasında mövcud əlaqələr bu gün də uğurla və yeni şövqlə inkişaf edir. Şübhəsiz ki, ümumi məqsədlərimizə, qarşılıqlı dəstəyə və maraqlarımıza əsaslanan nümunəvi strateji əməkdaşlığımızın daha da dərinləşməsi üçün biz öz səylərimizi əsirgəməyəcəyik. Bu məqsədimiz sizin Gürcüstana səfəriniz zamanı bir daha təsdiq olundu. Əminəm ki, Gürcüstan və Azərbaycan arasında mövcud yüksək səviyyəli münasibətlər və əməkdaşlıq davam edəcək. Strateji tərəfdaşlığımız iki tərəfli və regional səviyyədə birgə təşəbbüslərimizin icra edilməsində mühüm rol oynayacaq. Zati aliləri, fürsətdən istifadə edərək sizə bir daha öz dərin ehtiramımı ifadə edir. Bu əlamətlər tarixlə bağlı ən xoş arzularımı çatdırır. Dost Azərbaycan xalqına sülh və sabitlik arzulayıram. Hörmətlə, İrakli Qaribaşvili, Gürcüstanın baş naziri. Prezident İlham Əliyev Gürcüstanın prezidenti Salome Zurabişviliyə təbrik ünvanlayıb. Təbrikdə deyilir: Hörmətli xanım prezident, Azərbaycan Respublikası ilə Gürcüstan arasında əlamətdar tarix, diplomatik münasibətlərin qurulmasının 30-cu ildönümü münasibəti ilə sizi ürəkdən təbrik edir, dost xalqınıza ən xoş və səmimi arzularımı çatdırıram. Azərbaycan-Gürcüstan əlaqələrinin qədim ənənələri var. Tarixən dostluq, mehriban qonşuluq, qarşılıqlı anlaşma şəraitində yaşamış və daim bir-birinə dəstək olmuş xalqlarımızın iradəsi bugün dövlətlər arası münasibətlərimizin təməlini təşkil edir. Ötən 30 il ərzində qarşılıqlı inam və etimada əsaslanan əlaqələrimizin yüksələn xətt üzrə inkişaf edərək strateji tərəfdaşlıq səviyyəsinə çatması xüsusi məmnunluq doğurur. Dövlətlər arası münasibətlərimizin yüksək səviyyəsi daim genişlənən siyasi dialoqumuz, qarşılıqlı faydalı əməkdaşlığımızın
bütün sahələrdə hərtərəfli inkişafına güclü təkan vermiş, irimiqyaslı enerji və nəqliyyat layihələrinin müvəffəqiyyətlə gerçəkləşməsinə əlverişli imkan yaratmışdı. Birgə həyata keçirdiyimiz önəmli layihələr bugün dövlətlərimizin maraqlarına və xalqlarımızın mənafelərinə xidmət etməyə yanaşı, bölgəmizin rifahına, sabitliyinə və təhlükəsizliyinə töhfə verir və ümumiyyətlə bütün Avropa qitəsi üçün mühüm əhəmiyyət daşıyır. Bugün iqtisadi, ticari, enerji, nəqliyyat, humanitar və digər sahələrdə əməkdaşlığımız, strateji tərəfdaşlığımızı səciyyələndirən mühüm amillərdir. Biz dost Gürcüstanla əlaqələrimizə böyük önəm verir və onları daha da dərinləşdirmək əzmindəyik. Hesab edirəm ki, Azərbaycan-Gürcüstan əməkdaşlığını genişləndirmək və inkişaf etdirmək üçün yaxşı imkanlar var. Əminəm ki, mövcud imkanlardan yararlanaraq xalqlarımızın və ölkələrimizin rifahı, regionumuzda sülh, sabitlik və tərəqqinin bərqərar olması naminə Azərbaycanla Gürcüstan arasında müstəsna xarakter daşıyan əlaqələrin, strateji tərəfdaşlığın birgə səylərimizlə daha da möhkəmlənməsinə nail olacağıq. Fürsətdən istifadə edərək sizə möhkəm can sağlığı, xoşbəxtlik və müvəffəqiyyətlər, dost Gürcüstan xalqına daim əminamanlıq və rifah diləyirəm. Hörmətlə İlham Əliyev, Azərbaycan Respublikasının Prezidenti. Prezident İlham Əliyev Gürcüstanın baş naziri İrakli Qaribaşviliyə də məktub göndərib. Məktubda deyilir: Hörmətli cənab baş nazir, bu il biz Azərbaycanla Gürcüstan arasında əlamətdar il dönümü, diplomatik münasibətlərin qurulmasının 30 illiyini qeyd edirik. Bu xoş hadisə ilə əlaqədar sizi ürəkdən təbrik edir, sizə və dost Gürcüstan xalqına ən səmimi arzularımı yetirirəm. Əsrlər boyu dostluq və mehriban qonşuluq şəraitində yaşamış xalqlarımızın iradəsinə uyğun olaraq, Azərbaycanla Gürcüstan arasında münasibətlərin son 30 ildə hər tərəfli inkişaf edərək bugünkü səviyyəyə çatması böyük məmnunluq doğurur. Diplomatik münasibətlərin qurulmasından ötən dövr ərzində ölkələrimiz arasında yüksək səviyyəli siyasi dialoq, iqtisadiyyat, enerji, nəqliyyat, logistika, humanitar və digər sahələrdə əlaqələrimizin möhkəmlənməsi üçün mühüm zəmin olmuşdu. Qarşılıqlı səfərlər, müntəzəm təmaslar, müxtəlif sahələrdə imzalanan çoxsaylı sənədlər, reallaşmış birgə layihələr çoxşaxəli əməkdaşlığımızın genişlənməsində əhəmiyyətli rol oynamışdı. Etibarlı strateji tərəfdaş olan ölkələrimizin beynəlxalq strukturlar çərçivəsində də səmərəli əməkdaşlıq etmələrini yüksək qiymətləndirirəm. Eyni zamanda Avropa ilə Asiya arasında körpü rolunu oynayan regionumuzsa rifaha, sabitliyə və təhlükəsizliyə töhfə verən irimiqyaslı nəqliyyat kommunikasiya layihələrinin müvəffəqiyyətlə gerçəkləşdirilməsində sıx işbirliyimizi xüsusi qeyd etmək istərdim. Qarşılıqlı hörmət və etimad üzərində qurulmuş Azərbaycan-Gürcüstan münasibətləri dinamik inkişaf edərək hazırda yeni məzmun kəsb etməkdədir. Hesab edirəm ki, bölgəmizin iqtisadi potensialını artırmaq üçün çox gözəl imkanlar var. Əminəm ki, Azərbaycanla Gürcüstan arasında əlaqələrin daim genişləndirilməsi, xalqlarımızın rifahı, ölkələrimizin və regionumuzun çiçəklənməsi naminə əməkdaşlığımızın bütün sahələrdə dərinləşdirilməsi, strateji tərəfdaşlığımızın daha yüksək səviyyəyə qaldırılması istiqamətində birgə səylərimizi bundan sonra da uğurla davam etdirəcəyi fürsətdən istifadə edərək sizə möhkəm can sağlığı, xoşbəxtlik, işlərinizdə müvəffəqiyyətlər, dost Gürcüstan xalqına daim əminamanlıq, firavanlıq və rifah diləyirəm. Hörmətlə İlham Əliyev, Azərbaycan Respublikasının Prezidenti. Rusiya Federasiyası hökumətinin sədri Mixail Mişustinin başçılıq etdiyi nümayəndə heyəti Fəxri Xiyabanda ümummilli lider Heydər Əliyevin məzarını ziyarət edib. Görkəmli oftalmoloq alim akademik Zərifə Əliyevanın da xatirəsi anılıb. Nümayəndə heyəti Şəhidlər Xiyabanında ölkəmizin azadlığı və suverenliyi uğrunda mübarizədə canlarından keçmiş qəhrəman vətən övladlarının xatirəsini yad edib. Əbədi məşəl kompleksinin önünə əkilik qoyulub. Moldovanın nüfuzlu Prime telekanalı Şuşa Həyata Qayıdır sərlövhəli xüsusi reportaj hazırlayıb. Telekanalın əməkdaşları Şuşaya səfər zamanı gördüklərini lentə alıblar. Reportajda vurğulanır ki, Şuşa şəhəri Qarabağ bölgəsinin ürəyidir. Çəkilişlər səhər yenidən qurulan şəhərin heyrətamiz mənzərəsini təqdim edən atelimizin eyvanından başlayır. Şuşanın tarixində kifayət qədər qara səhifələr olub. Şəhər üçün
ən faciəli dövr 1992-ci ildə başlayan 1-ci Qarabağ müharibəsi olub. Şuşa yavaş-yavaş həyata qayıdır. O sakitdir. Ancaq arabir tikintidə çalışan işçilərin səs-küyü eşidilir. Bunlar şəhəri bərpa edən işçilərdir. Onlar 2023-cü ilin sonuna kimi Şuşanı demək olar ki, tamamilə bərpa etməyi planlaşdırırlar. Artıq burada məktəblər, uşaq bağçaları, xəstəxanalar tikilir. Memarlıq abidələri bərpa olunur deyə reportajda qeyd edilir. Diqqətə çatdırılır ki, Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamı ilə Şuşa ölkənin mədəniyyət paytaxtı elan edilib və bu il Şuşa ilidir. Demək olar ki, hər ay burada müxtəlif mədəni tədbirlər keçirilir. Reportajda bərpa olunan və yenidən tikilən ərazilər haqqında geniş məlumat verilir. Milli Məclisdə 2023-cü il dövlət büdcəsi haqqında qanun layihəsinin müzakirəsi davam edir. Bugün keçirilən iclasda 2023-cü il üçün ehtiyac meyarının həddi haqqında qanun layihəsi müzakirəyə çıxarılıb. Qanun layihəsinə əsasən ünvanlı dövlət sosial yardımının təyin edilməsi məqsədi ilə 2023-cü il üçün ehtiyac meyarının həddi 246 manat məbləğində nəzərdə tutulur. Bununla da 2023-cü ildə ölkə üzrə yaşayış minimumu və ehtiyac meyarının hədləri bərabərləşmiş olacaq. Müzakirələrdən sonra qanun layihəsi səs verməyə çıxarılaraq birinci oxunuşda qəbul edilib. Xatırladaq ki, büdcə zərfinə həmçinin 2023-cü il üçün dövlət sosial müdafiə və işsizlikdən sığorta fondlarının büdcələri haqqında qanun layihələri Milli Məclisin və Hesablama Palatasının xərclər simetaları daxildir. Gələn ilin dövlət büdcəsinin həm gəlirləri, həm də xərcləri rekord həcmdə müvafiq olaraq 30,7 milyard manat və 33,3 milyard manat məbləğində proqnozlaşdırılır. Həmçinin ölkənin sosial-iqtisadi inkişafına dair proqnoz göstəricilərində, o cümlədən 2023-cü il üzrə baza ssenaridə ümumi ümumdaxili məhsulun 2,7%-lik, qeyri-neft sektoru üzrə 4,5%-lik real artımı, orta illi inflyasiyanın 6,9%, xam neftin 1 barrelin orta illi ixrac qiymətinin 50 Amerika Birləşmiş Ştatları dolları olması gözlənilir. 2023-cü ildə işğaldan azad edilmiş ərazilərin bərpası üçün 3 milyard manat vəsait nəzərdə tutulur. Bu da 2022-ci illə müqayisədə 12,4%, 2021-ci illə müqayisədə 37,7% çoxdur. Sosial yönümlü xərcləri isə 15 milyard 219 milyon manat vəsaitin yönəldilməsi nəzərdə tutulub. Cari illə müqayisədə bu 1 milyard 289 milyon manat və yaxud 9,3% çoxdur. Yeri gəlmişkən, bu ilin yanvar-oktyabr aylarında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondu tərəfindən 831 min şəxsə sosial müavinət və təqaüd ödənilib. Nazirlikdən verilən xəbərə görə onlardan 462 mini sosial müavinət və 369 mini prezidentin aylıq təqaüdü ilə təmin olunub. Əhaliyə sosial müavinətlər üzrə ötən ilə müvafiq dövrünə nisbətən 36% çox olmaqla 661 milyon manat, prezident təqaüdləri üzrə 29% çox olmaqla 447 milyon manat ödənilib. Bu ilin 10 ayında 189 min müavinət və təqaüd təyinatı e-sistem üzərindən proaktiv qaydada aparılıb. 2019-cu ildən keçən dövrdə müavinət və təqaüdlərin təyinatı elektronlaşdırılıb və ötən dövrdə 409 min müavinət və təqaüd təyinatı e-sistem üzərindən proaktiv qaydada həyata keçirilib. 44 günlük vətən müharibəsində canlarından keçən qəhrəmanlar heç vaxt unudulmur. Xatirəsi bu gün də əziz tutulan belə vətən oğullarından biri Əsəd Əsədlidir. Əsədli Əsəd Mahir oğlu 1995-ci il iyunun 17-sində Masallının Çayqıraq kəndində anadan olub. 2012-ci ildə Azərbaycan Dövlət İqtisadiyyat Universitetinə qəbul olub. 2016-cı ildə həqiqi hərbi xidmətə çağrılan Əsəd Naxçıvan Muxtar Respublikasında kəşfiyyatçı kimi xidmət keçib. Hərbi xidmətdə nümunəvi əskər kimi dəfələrlə təltif olunub. Əsəd döyüş yolunda da ancaq irəli gedərək Füzuli, Xocavənd və Cəbrayıl istiqamətində döyüşüb. Əsəd döyüş yolunda 21 döyüş yoldaşını xilas edib, 21 yaralı döyüş yoldaşını mühacirədən çıxardan bir igiddir. Tovuz rayonu istiqamətində erməni təxribatı nəticəsində baş verən döyüşlər ona çox pis təsir etmişdi. Hərbi xidməti başa çatmış olsa da döyüşlərə könüllü yollanıb. Vətən müharibəsinin başladığı ilk gündən döyüşlərə qatılıb, Füzulidə, Xocavənddə düşmənə ağır zərbələr vurub. Son döyüşü noyabrın 9-da Xocavənd rayonunun strateji yüksəkliklərindən birinin müdafiəsi uğrunda olub. Əsəd döyüş yoldaşlarını mühasirədən çıxarsa da özü şəhid olub. O döyüşə getməzdən əvvəl çəkdiyi videoda deyilən fikri ilə də yaddaşlarda qaldı. İnşallah sağ qayıdarıq. Əgər şəhid olsaq belə biz ölməyəcəyik. Əsəd həmişə
yüksəkliyə qalxmaq istəyirdi, uğur qazanmaq istəyirdi. Həm də vətənpərvər oğlan idi, vətəni sevirdi. Ailəmizi sevirdi, anasını sevirdi. Yəni onun vətən bağlılığı başqadır. Yəni yəqin bu hisslər də onu 44 günlük vətən müharibəsinə demək 2020-ci ilin iyul ayında Polad Həşimov generalımız, şəhid generalımız, yəni Tovuz hadisələrində birinci könüllü olaraq ərizə yazdı. Azərbaycanın ərazi bütövlüyü uğrunda mübarizələrə qatıldığı üçün Əsəd Əsədli dövlətinin Ali Baş Komandanının tərəfindən şəhadətindən sonra təltif edilib. O vətən uğrunda hərbi xidmətlərə görə Füzulinin azad olmasına görə və Xocavəndin azad olmasına görə medalları ilə təltif edilib. Fəridə İsmayılova, Kamran Sodiyev, Nuray Mustafa, ASTV Xəbər. Rusiya-Ukrayna müharibəsi davam edir. Dnipropetrovsk vilayəti yenidən atəşə tutulub. Dağıntıların olduğu bildirilir. Ukrayna rəhbərliyi yardımla bağlı qərbə növbəti dəfə çağırış edib. Dnipropetrovsk vilayətinin Nikopol şəhəri yenidən raket hücumuna məruz qalıb. Vilayət hərbi administrasiyasının verdiyi məlumata görə şəhərdə bir neçə yaşayış evinə, o cümlədən çox mərtəbəli binalara, elektrik xətlərinə, avtomobillərə və təsərrüfat obyektlərinə ziyan dəyib. Xəsarət alanların olmadığı bildirilir. Nikopol bir gün əvvəl də Rusiya qoşunları tərəfindən atəşə tutulmuşdu. 20 çox mərtəbəli bina və fərdi ev, onlarla təsərrüfat müəssisəsi, qaz və elektrik xətləri zədələnmişdi. Ukrayna prezidenti Volodymyr Zelenski ölkəsinin hava zərbələrindən qorunmasına yardım etməsi üçün növbəti dəfə qərb ölkələrinə müraciət edib. Dövlət başçısı bəyan edib ki, yalnız Ukrayna səmasının tam mühafizəsi Ukrayna və Avropanı münaqişənin eskalasiyasından qoruyacaq və Rusiyanı müharibəni həqiqətən də dayandırmağa məcbur edəcək. Növbəti video müraciəti zamanı dövlət başçısı Ukraynanın enerji infrastrukturuna zərbələrin də fəsadları barədə məlumat verib. O, 10 milyondan çox insanın elektrik enerjisiz qaldığını bildirib. Zelenski növbəti raket hücumunun fəsadlarının aradan qaldırılması üçün tədbirlər görüldüyünü, ən ağır vəziyyətin Vinitsa, Odessa, Sumi vilayətləri eləcə də Kiyevdə müşahidə olunduğunu qeyd edib. Yeri gəlmişkən, Avropa İttifaqı da Ukraynanın enerji obyektlərinə hücumlarla bağlı narahatlığını ifadə edib. Qurumun böhranların idarə olunması üzrə komissarı Yanis Lenarçiç Ukraynanın enerji infrastrukturuna dəyən ziyanın kritik həddə yaxınlaşdığını bildirib. Komissar qeyd edib ki, Avropa İttifaqı Ukraynanın enerji təchizatının təmin olunması istiqamətində durmadan çalışır. Fərdə Abbasova, Rauf Məmmədov, ASTV Xəbər. Hörmətli izləyicilər, ASTV Xəbərin saat 12 olan buraxılışını təqdim etdik. Efirimiz isə bir qədər sonra sosial media gündəliyi proqramı ilə davam edəcək. Sağ olun, salamat qalın.